Uşağının qazı var, köpür, sancılanır, nə özü yatır, nə də səni yatmağa qoymur. Onda mənə diqqətlə qulaq as. Çünki sənə elə bir sadə üsul deyəcəm ki, etdiyin zaman köpə, qaza, sancıya anında son qoyasan, həm də bu problemlərin bir də yaranmasının qarşısını alasan. Necə? Bir dənə ekrandakı ağ oraya toxun, qırmızı olsun, ətraflı izah edeyim. Sənə lazım olan Bioqaya damladır. Çünki bu damla istifadə etdiyin zaman uşağında olan köpü, qazı, sancını anında aradan qaldırır, həm də bu problemlərin yaranma səbəbi olan bağırsaq mikroflorasını düzəldib uşaqların bağırsaq sağlamlığını dəstəkləyir. Üstəlik Bioqaya damla dünyada bu problemlər üzrə üzərində tədqiqat aparılmış tək damcıdır və 100% təbii olduğu sübut olunur. Yəni ki, qardaş, rahatlıqla 0 yaşından uşaqlarına verə bilərsən, heç bir əks göstərişi yoxdur. Ölkənin bütün apteklərində Bioqaya damla əl satandır. Olmasa belə əczaçılarımızdan xahiş eləyin, rahat zakaz verib gətirsinlər. Əgər uşağınızın, özünüzün rahat yatmağınızı istəyirsinizsə, mütləq Bioqaya damladan istifadə edin və məni takip edin ki, sağlamlığınızın qeydinə qalın. Əczaçınız Baloğlanla hər zaman sağlam qalasınız.